Salam əziz tələbələr, yenidən sizinlə mənəm. Azərbaycan Texniki Universitetinin nəzdində fəaliyyət göstərən Başqa Dövlət Rabitə və Nəqliyyat Kollecinin tarix müəlliməsi Quliyeva Səidə. Bugünkü tarix fənnindən yeni mövzumuz Dünya Dövlətləri müasir mərhələdə mövzusudur. Bu mövzuda biz 2-ci Dünya Müharibəsindən sonra beynəlxalq aləmdə baş verən yeniliklərlə tanış olmağa çalışacağıq. 2-ci Dünya Müharibəsi bildiyimiz kimi 1939-1945-ci illəri əhatə etmişdir. 1939-cu il 1 sentyabr tarixində Almaniyanın Polşaya qoşun yeritməsi, Polşaya müharibə etməsi ilə 2-ci Dünya Müharibəsi başlamış və 1945-ci il sentyabr ayının 2-sində Yaponiyanın təslim olması ilə isə 2-ci Dünya Müharibəsi başa çatmışdır. Amma Dünya Müharibəsi ilə getdiyi dövrdə çağırılmış olan Kırım, Potsdam, eləcə də San Francisco konferanslarında müharibədən sonra dünya dövlətlərinin taleyini həll etməklə bağlı konferanslar çağırılmışdır. Və həmin bu konferansların ən mühümü də San Francisco konferansı olmuşdur. San Francisco konferansı 1945-ci il aprel-iyun aylarında olmuşdur. Və həmin o konferansda Birləşmiş Millətlər Təşkilatının yaradılması haqqında qərar qəbul edilmişdir. Lakin Birləşmiş Millətlər Təşkilatı 1945-ci il oktyabr ayının 24-də təsis konferansı ilə tam şəkildə fəaliyyətinə başlamışdır. Və həmin gündən bugünə qədər də Birləşmiş Millətlər Təşkilatı tam olaraq fəaliyyətdədir. Birləşmiş Millətlər Təşkilatı ilk yarandığı dövrdə onun tərkibinə 50 ölkə daxil idisə, müasir dövrdə BMT-nin tərkibinə 192 ölkə daxildir. Onun 5 daimi üzvü var. Bunlar Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Fransa, Rusiya və Çindir. Və Birləşmiş Millətlər Təşkilatının əsas mərkəzi Baş Assambleyadır, Baş Məclisdir. Bundan başqa onun digər mühüm orqanları da var. Onlardan biz Beynəlxalq Məhkəməni, onun Təhlükəsizlik Şurasını da göstərə bilərik. Birləşmiş Millətlər Təşkilatının əsas məqsədi dünyada sülhü qoruyub saxlamaq, sülhə nail olmaq, dünya dövlətləri arasında dostluq və qardaşlıq münasibətlərini daha da inkişaf elətdirməkdir. Azərbaycan da BMT-nin üzvüdür. 1992-ci il 2 mart tarixində biz BMT-nin üzvünə qəbul olunmuşuq və hal-hazırda da, yəni artıq 21-ci əsrdə isə biz BMT-nin Təhlükəsizlik Şurasının qeyri-daimi üzvlüyünə də çevrilmişik. Yəni, belə baxanda Azərbaycanın da BMT ilə münasibətləri var, əməkdaşlıqları var, istər hərbi sahədə, istər mədəni, istər siyasi, istərsə də təhsil sahəsində də Azərbaycanla BMT arasında münasibətlər qurulmuşdur. Dünya dövlətləri 2-ci Dünya Müharibəsindən sonra bəlli idi ki, ən güclü dövlət olan SSR və ABŞ arasında münaqişənin daha da çətinləşdiyi bir dövrə qədəm qoyurdu. Belə ki, 2-ci Dünya Müharibəsindən sonra ABŞ öz hərbi və siyasi qüdrətinə görə dünya dövlətlərini tamamilə üstələmişdi və bu, yeni bir qütbləşməyə gətirib çıxardırdı. 1946-cı ildə Fultonda Winston Churchill'in çıxışı ilə, təntənəli çıxışı ilə soyuq müharibə başlamış oldu. Soyuq müharibə dünya bizim gördüyümüz 1-ci və 2-ci dünya müharibəsindən çox fərqlənirdi. Əgər 1-ci və 2-ci dünya müharibəsində yalnız hərbi qüvvələrin üz-üzə gəlməsi, toqquşmasından söhbət gedirdisə, soyuq müharibədə isə belə deyildi. Sadəcə burada gizli yollarla fəaliyyət aparılırdı, müharibə aparılırdı. Burada təxribata, kəşfiyyata, gizli silahlanmaya, eləcə də ideoloji və siyasi baxımdan insanlar arasında fikirləri yaymağa cəhd göstərilir və bu soyuq müharibə 1945-46-cı ildən ta ki 1991-ci il dünya sosializm sisteminin dağılmasına qədər davam etmişdir. Və həmin bu soyuq müharibə getdiyi dövrdə bir sıra beynəlxalq təşkilatlar yaradılmışdır. Həmin beynəlxalq təşkilatlardan ən önəmlisi NATO-dur. Şimali Atlantika Alyansı adlandırılır və NATO 1949-cu ildə yaradılmışdır və onun tərkibinə zaman etibarilə bir sıra dövlətlərə daxil olmuşdur. NATO-nun tərkibini 1952-ci ildə Türkiyə və Yunanistan, 1955-ci ildə isə onun tərkibinə Almaniya Federativ Respublikası, 1982-ci ildə isə onun tərkibinə İspaniyada qoşulmuşdur. Yəni, hal-hazırda NATO-nun bütün hərbi əməliyyatlarında adını çəkdiyim dövlətlər də tam olaraq iştirak edirlər. Və həmin dönəmlərdə, artıq NATO-nun yaradılmasından sonra SSR-i də, belə desə, beynəlxalq aləmdə öz nüfuzunu artırmaq məqsədi ilə 1955-ci ildə Varşava müqabiləsi təşkilatını da yaratmışdır və 55-ci ildən bu fəaliyyətə başlamışdır. Və Varşava müqabiləsi təşkilatı sanki NATO ilə qarşı-qarşıya duran iki hərbi
belə deyək, güc mərkəzi hesab olunurdu. Dünya dövlətlərinin bu dönəmlərdə, xüsusən də ABŞ-ın və eləcə də SSR-nin dünya dövlətlərinə təsir göstərməsi daha da artmışdı. Deyək ki, 1947-ci ildə artıq bildiyimiz kimi Pakistanın və Hindistanın yaranması, 48-ci ildə Koreya Xalq Demokrat Respublikasının qurulması, eləcə də həmin dönəmlərdə Çin Xalq Respublikasının 49-cu ildə fəaliyyətə başlaması, yəni müstəqil olaraq bu dönəmə təsadüf etmişdir və həmçinin də bu vaxtlar Dünya Birliyi tarixində də bir sıra beynəlxalq təşkilatlar da yenə formalaşmışdır. Həmin beynəlxalq təşkilatlar da dünyanın siyasi həyatına müsbət təsir göstərmək məqsədlə yaradılırdı. Belə ki, 1945-46-cı illərdən etibarən dünya dövlətləri arasında gedən bu soyuq müharibə dönəmində 1955-ci ildə Bandung və eləcə də Qahirə, 1961-ci ildə isə Qahirə konfransları çağırılmışdı dünyada. Bandung və Qahirə konfranslarının əsas məsələ qoşulmamaq hərəkatı idi. Yəni, heç bir bloklara qoşulmamaq siyasəti yürüdülürdü. 1967-ci ildə ASEAN, Cənub Şərqi Asiya ölkələri ittifaqı yaradılmışdır. Bundan əlavə isə 1954 və 1955-ci illərdə SEATO və CENTO yaradılmışdır. SEATO, belə deyək, ingilis dilindən onun tərcüməsini nəzərə getirsə, Southeast ASEAN Treaty Organization və eləcə də CENTO isə bir növ Bağdat Paktı da adlandırılırdı. Bağdat Paktı isə İraq və Türkiyə arasında imzalanmışdır. Amma daha sonra isə 77-ci ildə SEATO-nun fəaliyyəti, 79-cu ildə isə CENTO-nun fəaliyyəti dayandırıldı. CENTO-nun fəaliyyətinin dayandırma səbəbi isə Pakistanla bağlı idi. Pakistan İslam Respublikası elan edilməsi və burada İslam təşkilatının qurulması ilə bağlı bir məsələ idi ki, CENTO-da fəaliyyətini tamamilə dayandırmışdı. Bundan əlavə 60-cı illərdə dünyanın siyasi həyatında çox mühüm hadisələr baş verdi. Belə ki, 1961-ci ildə Berlin səddi çəkildi. Bunu əsasən SSR çəkmişdi. Berlinin şərq və qərbi arasında bir növ sərhəd bölgəsi kimi yaradılırdı. Bu dünyada ikinci Çin səddi kimi adlandırılırdı və beynəlxalq aləmdə böyük sensasiyaya səbəb olmuşdu. 1962-ci ildə həmçinin SSR-i yenə də ABŞ-la münasibətlərini daha da gərginləşdirmişdi. Belə ki, Kubada həmin dönəmdə Rus raketlə yerləşdirilmişdi və bu da iki dövlət arasında münasibət, özü beynəlxalq qütləşmədə münasibətləri daha da gərginləşdirmişdi. Və 1965-ci ildə Amerika Birləşmiş Ştatları Vietnama qoşun yetmişdi. Vietnamın şimalı və cənubu arasında müharibə getməkdə idi həmin dönəmdə. Lakin 75-ə qədər davam edən müharibə, yəni Amerika özü tamamilə uğursuz oldu. Amerika bu müharibədə heç bir uğur əldə edə bilmədi. Ən sonunda isə cənubu Vietnamın qələbəsi ilə tamamilə müharibə bitmiş oldu. Və dünyanın digər siyasi həyatına nəzər yetirdiyimiz zaman biz nədən danışa bilərik? Dünyada SSR və ABŞ arasında çağırılmış olan konfranslara diqqət yetirə bilərik. Bu konfranslardan biri 1963-cü ildə olmuşdu. Hətta bu konfransa Britaniyada qoşulmuşdu. Yəni Amerika Birləşmiş Ştatları, Böyük Britaniya və SSR arasında nüvə silahından istifadə edilməməsi haqqında konfranslar olmuşdur. Bu konfranslardan digəri 1968-ci ildə, daha sonra isə 1971-1972-ci illərdə də bu tipli konfranslarda çağırılmışdır. Yəni, məqsəd nədir? Nüvə silahından imtina edilməsi məsələsidir. Və ABŞ-la SSR arasında münasibətlərin yumşalması isə 50-ci illərin ortalarında baş vermişdir. Belə ki, hər iki dövlət həm ABŞ-da, həm də SSR-də hakimiyyət dəyişikliyi baş vermişdir və hakimiyyət dəyişikliyindən sonra münasibətlər nisbətən yumşaldılmışdır. Hətta 1959-cu ildə SSR rəhbəri olan Xruşovun belə ABŞ-a ilk rəsmi səfəri olmuşdur. Və Amerika və SSR arasında son duruşma dövrü təsadüf eləyir Əfqanistanla bağlı bir məsələdir. 1979-cu ildə SSR hökuməti Əfqanistanda qoşun yeridir. Bu da beynəlxalq aləmdə böyük səs-küyə səbəb olur. 89-a qədər SSR qoşunları Əfqanistanda qalır. Əlbəttə ki, o qədər də uğur əldə etməsə də Əfqanistana böyük zərbə dəyir, ziyan dəyir həmin dönəmlərdə və bu vaxt arasında, yəni bu 10 il müddəti çərçivəsində, yəni 79-89-cu illər arasında SSR ilə ABŞ arasında yeni konfranslar çağırılır, yeni belə bir müqavilələr imzalanır. Həmin müqavilələr Cenevrədə 1985-ci ildə, Reykjavikdə 86-cı ildə və ən sonunda isə Vaşinqtonda 1987-ci ildə belə bir görüşlər olmuşdu. Bu hər üç görüşün məqsədi yaxın və orta mənzilli raketlərin ləğvi ilə bağlı. Yəni strateji
müharibə təşəbbüsü ilə bağlı bir məsələlər idi və bu artıq konferanslardan sonra dünyada yaxın və orta mənzil raketlərinin istifadə edilməsi qadağan olunmuşdu. Və bu məsələnin əlbəttə ki, təməli 1963-cü ildə qoyulmuşdu və yaxud dediyim kimi 1963-cü ildə nüvə silahının nəinki quruda, hətta kozmik fəzada su altında belə istifadəsi tamamilə qadağan olunmuşdu. Bu da ABŞ və Britaniyanın eləcə də SSR-nin iştirakı ilə olan 1963-cü ilin ilk çağırılan konferansında da qeydə alınmışdır. Eləcə də dünya dövlətləri ilə bağlı daha bir nəyə toxuna bilərik. Bu, dünyada olan strateji silahların imtina ilə bağlı məsələdir. Bunlar da yenə də 70-ci illərdə olmuşdur və 71-72-ci illərdə daha doğrusu desək, strateji silahlardan məhdudlaşdırılması məsələsi 70-74-də olur və birinci dəfə 72-74, ikinci dəfə 79-cu ildə strateji silahların məhdudlaşdırılması haqqında ikinci belə bir qeyri-müəyyən müddətə imzalanmış müqavilələr də olmuşdur. Dünyanın beynəlxalq həyatında digər bir yeniliklərdən danışsaq, biz ATƏM-in yaradılmasına danışa bilərik. 1975-ci ildə Helsinki-də, Finlandiyada ATƏM-in yaradılması, Avropa Təhlükəsizlik və Əməkdaşlıq Müşavirəsi yaradılması haqqında qərar qəbul edilmişdir. ATƏM 75-ci ildə yaradılır, lakin ATƏM 1994-cü ildə isə ATƏT adlandırılır. Yəni, Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı. Azərbaycan da bunun üzvlüyündədir və hal-hazırda Ermənistan-Azərbaycan arasında münasibətlər də ATƏT-in Minsk qrupu tərəfindən tənzimlənir. Dünyada bundan əlavə biz danışa bilərik nələrdən 1990-cı ildə Paris xəritəsindən, bu yeni Avropa xəritəsi də adlandırılır. 91-ci ildə dekabrında Maastricht müqaviləsindən danışa bilərik. Maastricht müqaviləsinin imzalamasının əsas məsələsi Avropa dövlətləri arasında sərhədlərin ləğv edilməsi məsələsi kimi baxılır. Yəni, ölkələr arasında sərbəst gediş-gəlişin şəraiti yaradılmasıdır. Hətta 1999-cu ildə ümum valyuta avro dövrəyə buraxılmışdır. Yəni, Avropa dövlətlərində vahid pul olaraq avro qəbul edilmiş. Yəni, istənilən Avropa ölkəsinə getsəz, yəni, avrodan sərbəst surətdə istifadə edilir. Və dünyanın beynəlxalq aləmindən danışanda biz həmçinin Türkiyə dövlətlərinin belə, yəni türk dilli dövlət başçılarının keçirmiş olduğu konferanslardan danışa bilərik. Bu konferansların ilki 1992-ci ildə Ankara'da çağırılmışdır, 1994-cü ildə İstanbul'da, 1995-ci ildə Bişkek'də, 1996-cı ildə Daşkənddə, 1998-ci ildə Astana'da, 2000-ci ildə Bakıda və 2001-ci ildə isə İstanbul'da türk dilli dövlət başçılarının konferansları çağırılmışdır. Burada nədir əsas məsələ? Əsas məsələ türk dilli dövlətlərin əməkdaşlığı həm mədəni, həm siyasi cəhətdən, iqtisadi cəhətdən bir-birinə dayaq olması məsələsidir və bu təşkilat uzun müddət artıq fəaliyyətini davam etdirir. 2003-cü ildə isə Kişinyov konferansı çağırılmışdır və Kişinyov konferansında belə desə, kollektiv Təhlükəsizlik Təşkilatı adlandırılır. Kollektiv Təhlükəsizlik Təşkilatının yaradılmasında əsasən bir sıra dövlətlərin bir yerə cəmləşməsi, toplaşması və hərbi işlərdə iştirakı ilə bağlıdır. Bunun tərkibinə Rusiya, Belarusiya, eləcə də Qazaxıstan, Qırğızıstan, Tacikistan və Ermənistan daxildir. Yəni, Qafqaz ölkələrindən yalnız və yalnız Ermənistan Kollektiv Təhlükəsizlik Təşkilatına qoşulmuşdur. Azərbaycan Kollektiv Təhlükəsizlik Təşkilatının üzvü deyildir. Və bundan əlavə biz bu müasir dönəmlə bağlı daha nələrə danışa bilərik? Bununla bağlı danışmadığım xüsusilə önəm kəsb edən digər bir məsələ vardır. Bu Kipr böhranı və ona xüsusilə qeyd etmək lazımdır. Kipr böhranı nə ilə bağlıdır uşaqlar? Kipr böhranı Türkiyə ilə bağlı bir məsələdir. Belə ki 1974-cü ildə baş vermişdir Kipr böhranı. 1963-cü ildə Yunanlar Kipr adasında Türklərə divan tutmuş, burada insanların çoxunu məhv etmişdir və 64-cü ildə BMT-nin sülh məramlı qüvvələri burada yerləşdirilməsinə baxmayaraq Yunanistan Kipri tam şəkildə özünə tabi etmək, burada olan türkləri buradan çıxartmağa cəhd göstərmişdir. Bundan xəbər tutan Türkiyə Cumhuriyyəti 1974-cü ildə adaya qoşun desant yerləşdirmişdir, çıxartmışdır və bununla da Kipr böhranı
büyük bir sensasiya səbəb olmuşdu. Çünki artıq Türkiyə Yunan torpağına daxil olmuş hesab olunurdu. Və məsələ Kipr böhranı nəticəsində də Şimali Kipr Türk Cumhuriyyəti də yaradılmışdır. Bu da önəmli bir hadisələr sırasına daxil edilir. Yəni yadımızdan çıxmadan bunu mütləq qeyd etməliyik. Və müasir dövrdə MDB-nin yaradılması, MDB-nin əhəmiyyətinə xüsusilə diqqət yetirək. Sosializm, Dünya Sosializm Cəmiyyəti 1991-ci ildə dağılmışdır və bu dağıldığı dönəmdə onu yeni bir təşkilat əvəzləyirdi. Bu MDB təşkilatı adlandırılırdı. MDB Müstəqil Dövlətlərin Birliyi adlandırılır. Azərbaycan Müstəqil Dövlətlər Birliyinin üzvüdür. 94-cü ildən ona qoşulmuşdur. Hal-hazırda da onun tərkibindədir Azərbaycanda. Və MDB-dən başqa hal-hazırda yeni yaranan bir təşkilat var. Bu, Şanxay Əməkdaşlıq Təşkilatıdır. Şanxay Əməkdaşlıq Təşkilatına həm keçmiş Pasifik ölkələri, həm də Çində daxildir. Bu, həmin ölkələr arasında iqtisadi əməkdaşlığı gəncləndirmək məqsədi daşıyır. Hal-hazır ki, dünyanın, yəni müasir dünyanın ən böyük problemlərindən biri, yəni yaxın şərqdə baş verən döyüşlərdir, müharibədir. Yaxın şərqdə minlərlə müsəlmanın məhv edilməsidir, öldürülməsidir. Yaxın şərq müharibəsi kimi adlandıra bilərik bunu. Elan edilməmiş 3-cü dünya müharibəsi adlandırmaq olar. Və yaxın şərq müharibəsi dönəmində də dediyim kimi bir sıra şərq ölkələrində o aparılan müharibədən söhbət gedirdi. Bunun təməli isə 2001-ci ildə sentyabr ayının 11-ində baş vermiş, New York'da və Washington'da baş vermiş terror aktı ilə bağlı bir məsələdir və 2001-ci 11 sentyabr tarixində New York'a və Washington'a Əl-Qaidə təşkilatı tərəfindən terror hadisəsi törədilmişdir. Minlərlə burada insan tələfinə səbəb olmuşdur və bu hadisədən sonra isə məhz Əl-Qaidə təşkilatını çökdürmək məqsədi ilə Amerika Birləşmiş Ştatları Asiya yaxın şərq ölkələrinə hücuma keçmişdir və Əfqanistanda çox hərbi əməliyyatlar aparılmış, həm hərbi əməliyyatlar davamınca isə artıq İraqda da bu tipdə hərbi əməliyyatlar aparılmışdır. Bu da məhz terrorizmə qarşı mübarizə zəminində aparıldığı da göstərilir. Yəni, hal-hazır ki, dünyanın beynəlxalq aləmində qlobal problemləri sırasında ən öndə duran məsələlərdən biri məhz terrorizmdir və terrorizmlə mübarizə ilə bağlı dünya dövlətlərinin əməkdaşlığı indi də davam etməkdədir.